Salam dəyərli dostlar, dəyərli izləyicilər. Bu günlər Binə qəsəbəsində sizlərə deməli yola yaxın çox gözəl bir dənə super bir həyət evi çıxartmışıq ki, çox gözəl, təcili satılır. Nə nəfs var, nə göz var, nə bir şey. Təzə, yeni tikili, çox sağlam və keyfiyyətli bir həyət evidir. Dəyərli dostlar, dəyərli izləyicilər, real alıcılar, buyurun bu evi əldən qaçırmayın. Həyəti bazası geniş, səliqəli, həyətində ağacı, belə normal bir ev axtaranlar, qoşadaş, sağlam, keyfiyyətli, kürsülü, təmirli ev axtaranlar buyursunlar, gəlsinlər. Bu gözəl evi əldən qaçırmasınlar. İki ev almaq istəyənlər də bax, biri burdadır, biri burdadır. Dəyərli dostlar, dəyərli izləyicilər, qiymət 60 min Azərbaycan manatına real alıcılara yerində endirim olacaq. Evimizin böyrünə, arxasına keçmək olur. Kombi yerlərimiz var, kanalizasiya xəttlərimiz çəkilib. Suyu, qazı, işığı daimi, özdə dövlət suyudur. Evin böyrü, arxası, hər yeri də tamı tamına sıvanıbdır, dəyərli dostlarım. Ev çox sağlam evdir, keyfiyyətli evdir. Yola yaxındır, məktəbə yaxındır, dəyərli dostlar, mərkəzə yaxındır. Yəni hər yerə yaxın olan bir həyət evidir. Həyətinə də baxın. Kamaz girib dayanı bax, izi də qalır. Təkərlərin izi də qalır dostlar. Evin həyətinə bir şey ki, Kamaz girir. Yəni çox səliqəli bir evdir. Real alıcılar təcili tələssinlər. Ayşə xanımın, təkrar edirəm, nömrəsi 051 558 08 28. Mənim əlaqə nömrəm 055 570 96 40. Zəng edərək bu evləri əldə edə bilərsiniz. Evimiz koridor sistemlidir, genişdir. Deməli, keçək evimizin içinə. Baxın, burada sanitar qovşağıdır. Tam mükəmməl bir evdir da. Gəlin birinci mətbəxinə baxaq. Evimizin mətbəxi. Bax, xanımlarımız görsünlər. Evin mətbəxi necə gözəldir, səliqəlidir. Baxın, məhəllə pəncərəsi birbaşa həyətinə baxır. Çox rahat bir evdir. Keçək evimizin digər otaqlarına. Gəlin bura. Evimizin qonaq otağı, dəyərli dostlar, dəyərli izləyicilər, çox səliqəli, aboylanıb, tam hazır. Gəl, gir, köç, yaşa. Evə söz yoxdur. Sözün əsl anlamında real alıcılara qiymətdə yerində endirim olacaq. 60 min deyilən qiymətdir. Real alıcılar buyursunlar. Dəyərli dostlar, dəyərli izləyicilər. Evimiz qolum qonşu, ətraf yaşayış, təcili satılır. Yerində qiymətdə razılıq var. Dəyərli dostlar, həqiqətən də belə bir ev alan adam məncə uduzmaz. Gəlin inşallah tam hazır bir vəziyyətdə, otaqları geniş, səliqəli bir ev olsun sizin inşallah. Bax, kondisioner yerinə qədər hamısı hazırdır. Evimizin sanitar qovşağı, bütün aksesuarları hamısı yığılıbdır. Hər şey tam qaydasında. Qiymət 60 min deyilir. Real alıcılara endirim olacaq. Buyurun inşallah, gəlin. Ayşə xanımın, təkrar edirəm, nömrəsi 055 570 96 40. Mənim əlaqə nömrəm 051 558 08 28. Gəl ay müştəri, gəl. Belə evin olsun inşallah. Xeyirli uğurlu olsun. Hər kim alsa rahat otursun inşallah. Bax, budur mənim evim deyənlər gəlsinlər, bu evi əldə eləsinlər inşallah. Nə deyirsiniz, Ayşə xanım? Allah xeyir versin hem alana hem satana. Amin.